Her vaktiniz hayır Cavit. Konya'dan Türkiye Herbi Hava Kuvvetleri'nin 3. ana jet hava bazasından selamlıyoruz sizi ve hürmetli tamaşaçılarımızı. Burada sizin de kaydettiğiniz gibi Türkiye'nin Herbi Hava Kuvvetleri'nin ev sahipliğinde Anadolu Ankası 2023 beynəlxalq axtarış xilas etmə təlimləri davam edir. Təlimlər iyunun 5-də başlayıb, lakin bugün yüksək müşahidəçi günüdür və mətbuata açıq gündür. Bugünkü tədbirin də məhz Azərbaycanın Milli Qurtuluş gününə təsadüf etməsi də maraqlıdır, əlamətdardır. Ulu Öndər Heydər Əliyev Azərbaycanla Türkiyə arasındakı hərbi əməkdaşlığa nə qədər böyük önəm verdiyini bilirdik. Eyni zamanda bugün Şuşa bəyannaməsinin imzalanmasının da 2-ci il dönümüdür. Bu bəyannamədə də iki ölkə arasındakı hərbi əməkdaşlığın müttəfiqlik səviyyəsinə çatdırılması, ümumiyyətlə münasibətlərin müttəfiqlik səviyyəsində çatdırılması nəzərdə tutulur. Eyni zamanda Prezident İlham Əliyev 2 gün əvvəl Bakıda Türkiyə Prezidenti ilə görüşdə də iki ölkə arasındakı hərbi əməkdaşlığa və bu əməkdaşlığın inkişafında hərbi təlimlərin önəminə diqqəti çəkmişdi və bugün həmin təlimlərdən birinin xüsusi müşahidəçi günüdür, mətbuata açıq günüdür. Azərbaycanla Türkiyə ilə yanaşı Polşa, İspanya, Qətər və Şimali Kipr Türk Respublikası bu təlimlərdə iştirak edir. Azərbaycan 2 Su-25 təyyarəsi ilə təmsil olunur. Eyni zamanda hərbi hava qüvvələrimizin pilotları, texniki heyəti, eyni zamanda hərbi dəniz qüvvələrimizin və xüsusi təyinatlılarımızın hərbi qulluqçuları bu təlimlərdə təmsil olunur. Axtarış xilas etmə təlimləri xüsusilə əhəmiyyətlidir, çünki bu Konya'da keçirilməsi də olduqca əhəmiyyətlidir. Çünki dünyada bu cür texniki imkanlara, təlimlərin bu səviyyədə keçirilməsinə imkan şərait yaradan cəmi 3 dənə hərbi hava bazası var. Bunların biri Amerika Birləşmiş Ştatlarında, digəri İsraildə, üçüncüsü isə burada Konya'da. Və bu cür təlimlərin burada keçirilməsi iştirakçı ölkələr arasında, onların hərbi qulluqçuları arasında koordinasiyanın, əməkdaşlığın, birgə fəaliyyətin inkişaf etdirilməsi, təkmilləşdirilməsi baxımından son dərəcə əhəmiyyətlidir. Azərbaycan hərbçiləri təbii ki, 44 günlük vətən müharibəsində qazandığı təcrübəni də digər ölkələrlə, müttəfiq ölkələrlə paylaşırlar. Burada müsahibələr də götürmüşük hərbi qulluqçularımızla. Onlar bildirirlər ki, onların təcrübəsinin digər ölkələr üçün paylaşılması burada xüsusi maraq kəsb edir. Digər tərəfdən Türkiyənin kütləvi informasiya vasitələri də bizim hərbi qulluqçularımıza, Azərbaycanın buradakı iştirakına olduqca böyük maraq göstərir. Tədbirlər, təlimlər artıq son hazırlıqlar bugünkü tədbir üçün tamamlanmaq üzrədir. Biz də gün boyu məlumatları çatdırmağa davam edəcəyik. Hələlik söz sizdədir, Cavid.